Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Hər kəsə salam, Trigintaseptum kanalındasınız. Dying Light seriyasına, Dying Light 2 seriyasına davam edirik. Hər dəfə yadımdan çıxır. Axırıncı dəfə burada qalmışdıq və yatmışdıq. Bizə hələ ki gecə sərf eləmir, ona görə sabaha gözləyək. Deməli, iki dənə şey öyrəndim. Bir, bütün DLC-ləri yükləmişik. Və bizə verilən zirzibil hamısı həmən o DLC-dəndir. Baxın, oyuncusu zulasında bu, bunlar, yox, bu əlavədir, əfsanəvi bir şeydir. Bu da DLC, yox, bunlar, deyəsəm bunlar verilib mənə, bilmirəm. Ekstralarda görürsünüz bunları. A, oyunda bu qədər vaxt keçirməliyəm, başa düşdüm. İkincisi, yardım istəmək teması onlayndan bura oyuncu çağırır. Yəni mənim oyunumu oyuncu çağırır məndən bir yerdə oynamaq üçün. Mənə o lazım deyil, çünki mən oynayıram ancaq bizim takımlarla, bizim takımla, uşaqlarla, yəni Magdı, Babaşdı, Enzimdi, Tetedi. Hal-hazırda heç biri yoxdur, heç birində oyun yoxdur. Ona görə də öz başınayıq burada. Pazar halkı ilə tanış. Tanış olmağına tanış oldum axı, yəni başqa nə var ki burada tanış olacaq, başqa heç nə yoxdur. Bax, heç kimi göstərmir. Alış-veriş, ancaq alış-veriş var, ultra bənövşəyi çubuq. A, bunu eləyərdim, bunlar bu, a, tek kullanım. Bu, şeylərdir, sən deyim, reseptlər. Və bunlar adına razıbı deyil. Silah modifikasiyonu tutur. Hasarını artırır. Bəlkə alaq. Aldıq. Aldıq və bu silaha qoya bilərik onu. Hanı silah? Hansıdır bu silah? Bu. Hə. Mən bunu modifiyə eləyim. Görsünüz, süs, gövdə, uc modları. İ, burada süs. Nə? Nəysə, o bəzək kimi əlavə eləyə bilərəm. Diyan, onda bunu eləyə bilirəm. Hə. Alev, gövdə. A, tutacaq üçün lazımdır o, tutacaq üçün. Tutacaq üçün heç nəyimiz yoxdur axı. Gəlin belə eləyək, bunu istifadə eləyərik, hasar 18. Sonra bunu istifadə, yox, budur. Bir də budur, hüsar. Bunu mən hasarını, bu niyə 28 oldu? Hə, ona nisbətdə. Aa, bildim. Gəlin, abi, siz necə eləyib? Bunu bura qoyaq. Bunu da... Bu nədir, bab şey? 18 hasar. Bu nədir? Bunu çıxar, bab şey. Bizə bu ikincidir, bu üçüncüdür. Hüsarı 4 qoyaq. Aha. Full paltarımız var. Çox zor paltarımız var. Ona görə də gedəyin oynamağa. Aha, burada kim? Bununla danışmalıyam. Bu kimdir? Buna danışmışdıq axı girişdə. Parçaları tapdın. Yox, hələ tapmamışam. Lütfən, tələs. Dur! Zirzibil üçün tələsəcəm hələ. Deyəm, burada kim qaldı ki danışmadığım? Bu kimdir bu xanım? Xanımla tanış olmaq olmur. Bu kimdir? Şokolad kimdir burada? Danışmaq istəmir. Danışmaq istəmir. Danışmaq istəmir. Nə baxır o? Everything unique, unit istədiyin hər şey yaxşı qiymətlərə. Burada da... Mənlə sən? Aa, su almaq istəyir mənlə, amma mənim suyum yoxdur axı. Yaxşı, suyumuz yoxdur. Bu tərəf. Bu tərəfdə kimlə danışa bilərəm? Belə tez-tez basıram ki, bilim, yəni söhbət nədir? Xalqla tanış olduq da, yəni başqa nə ilə bilərəm? Keçilərlə tanış olun. Yox, heç kim yoxdur. Aşağıda adam, ay, o xiyarla danışdıq da, onun missiyası var. Eləməli olduğumuz. Onunla missiya eləyəcəyik, orası məlum məsələ. Burada da heç kim yoxdur, keçilərlə danışmağın mənası yoxdur. Yəqin çıxmaq lazımdır buradan, bilmirəm, çünki başqa... Dürək, xalqla tanış ol. Xalqla tanış oldum, bəst. Aç. Bəlkə buraları nəzərdə tutur. Buralarda deyəsən ki, danışacaq kimsə var.
Yoxdur. Çünki danışacağımız adamlar yaşıl işarələnir. Tualetdir bu. Məncə hə. Çıxış var burada. Bu nədir? Araşdır. Sara Mitch axtarılır. Uyda. Ölülərə baxsan. Burada deyirlər ki, itiblər. Eyni şeydir. Tapa bilməzlər heç vaxt bunları. Onda bu nə üçün var? 15 il oldu. O vaxtlar çox insanlar itdi. Qonşum ki, uşağını itirdi. Amma həyat hələ də davam edir. Life goes on, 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 on. Əlbəttə ki, kimsə bu fotoğrafları aşağı salacaq qədər. Ümitsiz bir durumdur. Gecə koşucular da kimsə qalmadığı için aramalar sonuç vermiyor. Gecə koşucular kimdir? Bunlar kimdir gecə koşucular? Nələşacaq nə var ki onlar haqqında? Demək olar ki, hamısı öldü. Əvvəllər gecələr dışarı çıxmaqdan korkmayan tək qrup onlardı. Bir yerə sığınmayan insanları kurtarırlardı. Amma koca qruptan geriyə sadəcə bir kaç kişi qaldı. Bir də Frank, eski komandanları. Gedə Franklə tanış olaq. Bir zamanlar harika biri idi. Şimdiyə mərkəzdəki evində kəndindən geçənə qadar içiyor. Ancaq içir adam. Böyle nə qadar yaşar bilmiyorum. Mia'yı soruşum. Mia'nın ya soruşum ki, bu hardan bilsin? Bu nə zaman oldu? Uzun zaman öncə. Sən o zamandan sən bir uşaq idin. Zamandakı tanəsinə rastlaşmışdım. İki kız, 5-6 yaşlarında. Bir ayda bir şey yememiş gibi idilər. Kızlar tapmışdım, 2 dənə. Bir ayda demək olar ki, heç nə yeməmişdilər. Adları nə idi? Yadımda deyil, biraz bayat ekmek verib yanlarından ayrılmışdım. Çünki dönüşmək üzərəymiş kimi titriyorlardı. Gözləri kan, çanağı damarla şişmiş. Daha o psikopatları onlara nə vermiş bilmirəm. Nəysə. Deyir ki, ayda kədəri, çox kədəri baxır, üzündə kədər yağır. Deyir, əvvəllər ki, qız tapmışdım 5-6 yaşlarında. O da deyir, bir ayda heç nə yeməmişdilər. Burası deyir, onlara çörək verdim, çıxdım, getdim. Çünki az qala dönüşürlər zombiyə. Bəs bu uşaqlar hamısardadır. Bu il sonra. Yəqin ki, çoxsu ölüb. Şanslı olub hələ də yaşayan varsa mütəmmələn mərkəzdədir. Mərkəzdədir yəqin. Orada daha çox barış mühafizləri var. Hayatta kalmaq daha kolay. Daha fazlasını bilən birilər olmalıdır. Niyə? Keçmiş keçmişdə qaldı. Təkrar yaşaləməyin bir anlamı yoxdur. Hamının öz problemi var gəzgin. Hər kəs öz döyüşünü döyüşür. Barizəsini aparır. Çox stresli oyundur. Günün stresindən sonra bir də gəl bunun stresini yaşa. Zarafat edelim təbii ki, vecmə edelim. Buradan içəri gedə bilərik. Aha, 79 metr o tərəfdə nəsə var. Pazar halkı ilə damaq olar ki, danışmışam. Buradan burası çıxa bilərəm, bölgə girişi. Görün, buralarda kimdən danışa bilərəm başqa? Bu nədir? Bu da nəsə əkinlər, əkin haqqda danışırlar. Bu kimdir? Uyda, sən niyə elə durmuşsan? Bu nə pritsoskadalar? Buna nə deyirlər? Bizdə polbox deyirlər, polbox deyirlər, nə deyirlər? Sən məni tanıyırsan, sən tanış olaq. Nəsə, hələ vaxta deyilmiş. Aha, 32 metr usta. Bu nə dala? Qırıq şişə. Götür, heç kimə lazım deyə gəl. Düşmənlərini deyir, şişə ilə tokaz deyə bilərsən, dedi, nə dedi. O tərəfə yol var, sual işarəsi var. Bir də bu tərəfdə yol var, sual işarəsi var. Burada bir də çıxıb o tərəfə qaça bilərəm. Mənə pəs usta maraqlıdır. Usta hara getdi? Bu tərəf. Nə ustasıdır? Bir dənə aç görüm. Ay, bilə... Pardon. Özümə söz vermişəm ki, kanalda söhüşləri yığacam. Yəni, yücə hər yaşda baxanlar var deyə.
Çox da istəmirəm camaat yemək yediyi yerdə bütün evə söyüş səsləri yayılsın. Biraz biabırçıl vəziyyətdir. Ona görə də düz deyə mənim problemim deyil, no yenə də Metro Holy Trinity. Müqəddəs üçlük metrosu. Ay da mən niyə qırdım onu? Aha, 3. Bu 1, bu 2. Of. Mənim silahım. Zombidir oradakı. Yo, bura hələ ki şeydir. Burada nəsə, aha, orada nəsə missiya var və zaman göstərib üstündə. Yəqin zamanla qutaran missiyadır, müvəqqəti missiyadır. Gedək. Tez-tez Q-nu sıxmalıyam. Orada sıxışıb qaldı. Nə olub? Bu xanımla danışım. Gecə hekayələri. Seyir keşf edərkən simgesinə sahib karakterlərə qarşılacaqsın. O işarəyə sahib gecə hekayələrdə bu görəvlə tam vaxt içindən gecəsi bəkləmək. Karakterlə etkileşmə gedikdən sonra görəvə həmən başlamaq için T ilə basılı tutaq zamanı ileri atabilirsin. Aa, bu görəvi kabul edersen gecə olacaq. Dur! Mən hələ normal silahım yoxdur gecə rahat istədiyim kimi missiya keçmək üçün, kayf tutmaq üçün. Deyəm, bax, mənə deyir ki, aha, o tərəfdə adam var. Mənə deyir ki, xalqla tanış ol. Xalqla, xalq nədir? Hədə xalq türkçədir. Mənə deyir, xalqla tanış ol. Adamlardır bunlar. Hə, bunlarla dalaşa bilərəm. Amma dalaşmayacağım. Metro istasyonu. Ümumiyyətlə, bizim tapşırığımız nədir? Görəvlər anı. Günlük, xarita, xəritə. İşarət tablosu, çevrimçi geri, yardım istə, günlük, şərəf şərəf. Aa, buradadır deməli. Tək çıxış yolu. Barış mühafizələri şehir mərkəzinə gidən yolu kapatmışdı. Oraya ulaşmaq üçün Hakon ilə devriyələrin bir şəkildə olar. Pazara halk devriyələrini bir şəkildə aşmalıydıq. Yan görəv budur. Bizə nəsə yaxşı şeylər verir. Bu nədir? Nə verir bizə? Bağışıqlıq takviyesi. Bu nədir? Kritik modu. Kritik vuruşlarda etkinləşir. Kıvılcım verir. Belə eləyək də, ayda heyf ki şey eləmək olmur. İkisini işarə eləmək olmur. İnanda. Bu çox pisdir. Bunu sevmirəm mən. Yaxşı deyən onda deməli pazarda hələ ki hamı ilə tanış olmadıq. Biraz şey eləmək lazımdır, danışmaq lazımdır deyənə. Bundan danışa bilirik, yox. Bura tualetdir, nədir bura? Aha. Aha, aha, aha. O tərəfdə 900 neçə metr göstərir. Şəhərin o bir başında 1 kilometr. Deyən, günlük, düzdür də çıxış yolu budur. Yardım istə, çevrimisi, escape. Şo da izlənən görə budur. Və bu nədir? Qəribədir. Pazar halkı ilə tanış. Tanışıram da, tanışıram. Pazar halkı ilə. Yoxdur başqa iş kim. Danışmaq istəmir qızlar. Kilsə nəsə... Aha. Usta. Çox qəribədir. Deməli 15 il bundan əvvəl itmiş adamların şəkillərdə kim bəlkə tapar kimsə. Buralarda danışa biləcəyim heç kim yoxdur. Lampaya nə çıxdım, lomba ket. Gedək təzdən çəri. Hələ deməli belə çıxır ki, qutarmamışıq buradakı axtarışı. Kimlənsə necəsə danışmalıyıq. Bununla danışdıq. Burada danışacaq heç kim yoxdur. Mən haradasa kimisə qaçırdıram 100%. Hələ ki bilmirəm kimi. Ya da ki nəyi. Pazar halkıdır da, yəni burada da butulka var, orada da butulka var. Bax, fikir verin, heç birlə danışa bilmirəm. Ancaq alış-veriş. 20. Uf, testlərə balta. Sat. Geri satın al, sat. Satın al. Aa, nəysə, bunlar dəymirəm də. Oksidləyici, rahat spor ayaqqabısı. Paltara ehtiyacım yoxdur. Mənim üstümdəki paltar çox gözəldir.
Həm xarici görünüş baxımından, həm statlar baxımından. Yəni mən kimlə danışmalıyam? Kimdə hansı cındırdı mənlə danışmaq istəmir? Rahib kimi səssizəm deyir. Gözüm aydın. Mən kimlə danışım? Mən söyüş qoyum indi burada mənlə danışmaq istəməyənə ya kimlə danışmalıyamsa. Yoxdur, konkret yoxdur. Deyir pazar halkı ilə tanış, no, tanışıram heç bir pox olmur. Temanı tutdum. Tema odur ki, sülh məramlılar falan onlarla şey eləməliyəm. Bu sülh məramlıların axı mərkəzi tutublar onlar. Onlara qarşı bir şey tapmalıyam. Daha doğrusu mümkün qədər çox məlumat əldə eləməliyəm. Sadəcə kimlə danışım bu arədə? Yox da axı danışmaq istəyən. Bəlkə ümumiyyətlə ətraf mühitdən də söz gedir. Ətrafda axı insanlar var. Aha, ora tikanlıdır. Uf, tikanın üstündə oturdum. Ayda. Hiss elədim ya fıt səsini. Pazar halkı ilə tanış, yəqin ki buralarda var da kimsə hansınla ki danışmalıyıq. Bu da metro girişidir. Minus 70% indirim. Ah, yüklənmə. Qayıtmaq qayıtmağına göstərir oranı. Buranı göstərir. Pazar halkı ilə tanış. Bax. Nə danışsın? Burada silah istifadə edə bilməzsən. Mən də tutdum ki, silah istifadə edə bilmərəm. Mən qoyunam, yoxsa bu oyun məni qoyun yerinə qoyur. Nəsə tutmadım. Barış mühafizələri şehir... Hakondan haber beklərkən pazarda vakit geçir. Başa düşdüm. Başa düşdüm. Gəlin biz siz necə eləyək? Biraz burada fırlanaq. Yanda, sağda, solda. Hakon bizə xəbər verəcəkmiş. Ayda, etraflı oxumalıydım da şeyi. Təsvir hissəsini. Gəlin ətrafda biraz dolaşaq, lootlanaq. Nəsə yığaq. Orada açıq yer görürəm. Hoppa. Mən narahat elədim elə sizi. Evin içində baba... Evin içində döyüşmək olur. Döyüşmək olanda vaxt verir bizə. Və plus takı adamlar bizə kömək edir. Mən bilmədim dəydim. Bağışda. Səfən oldu. Bunlar kapşonlu mapşonlu. O birisi adam bizi görəsən bağışladı. Hələ çox zəyibi, bax. Çox tez şey olur, canımız qutarır. Hələ. Bozduq. Öldü. Öldü. Bu da. Salam. Şaqalat gedək mənə kömək elə də. Elə kakraz mən də tək istəmirdim dalaşmaq. Yaxşı oldu sənin gəlməyin. Bu kimdir qoca arvat kimi pükələnib? Bəlkə də elə qoca arvatdır, prosto zombiyə dönüb. Üst-üstə 3 səfər. Qəşək. Ohohoho, tarakanlar yiyir. Amıq, oyan. Ara görün bunu istəyirəm. Nə tapsaq qənimətdir də, mən belə başa düşdüm. Sən oradan çıxdın. Oğraş mənə tər qorxuddu. Di, get. Sən də düş görüm aşağı. Səndən sonra danışarıq. Kablolar. Kablolar. Kablolar kabeldir, məlum məsələ. Kablolar bizə yəqin ki... Əslində, burada zizibil, tapdığımız hər bir zizibil ya silahı gözləndirmək üçündür, ya da ki, yeni bir şey yaratmaq üçündür.
Ona görə xırdalığına qədər bütün hər şey bizə lazımdır. Bir də şey var, dəyərli əşyalar var, hansı ki pul verir. Ox, bilsiz bu oyunda nə çatmır, bəlkə də hələ açmamışam deyə çatmır. Uzaqdan gəlirsən təpi vurursan, Bizdə bu o keçən bölüm yadınızdadır, heç tapa bilmirdin necə eləmək lazımdır. Bax o təpiyin amma daha sərbəst forması da. Qaça-qaça gəlsən vurursan təpiyi. İndi elə deyil. İndi bloklamalısan, təzədən nəsə eləməlisən, zırt. Uyda, nə qəşək də başına səliqəli düşüb. Hop, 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 hop. Aha. Ebi, mən buranı təmizləsəm, mənə nəsə verir, ə? Maraqlıdır. Yəni, mən elə təxmin edirəm sizə bu dəqiqə. Hoppa. Xurdalar. Əslində, fərqli bir şey deyil. Aha, buralarda nəsə iti... Qal, qal... Bağışıqlıq düşük səviyyədə. Bağışıqlıq yəqin işığı deyir, ə? Aaa! Başa düşdüm. Ada hara qalxdın? Lon paket. Başa düşdüm. Qaranlıqda olduğumuz müddətcə 5 dəqiqə qala bilirik. Bax fikir verin. Qaranlıqda 5 dəqiqə qala bilirik. Çünki 5 dəqiqədən artıq qalsaq o başlayırıq dönüşməyə. Clay. Aaa! Oyuna əlavə çətinlikdir ki bu. Yəni, mən daimi nəzər... Amma oyun özü bildiriş göstərir ki, sən düşük səviyyədədir bu bağışıqlıq. Bağışıqlıq nədir bilmirəm. Yəni, orada yazılan şeyi mənə bir dənə tərcümə eləyərsiniz də biriniz rəylərdə. Rəyləri oxuyuram. Bütün rəylərə cavab verməsəm belə, yəni, oxuyuram hamısını. Hə, belə. Of! Of, nə bu bot öldü? Aha, buradan nə? Hə, buradan bura nəriyə? Nəsə, bakışıqlıqdır, nədə onu yazarsınız da, bir zibildə qanmıram. Hop, hop, hop. Yəni, həqiqətən də bu ilk oyun olacaq ki, mən heç bir Google Translate-ə girmədən, heç bir söz axtarmadan, belə deyim, heç bir yerdən əlavə məlumat əldə eləmədən, sırf izləyicilərimlə, sırf sizin rəyləriniz əsasında oynayacağım oyundur da, yəni, türk dilində. Çünki rus dilində olsaydı, ingilis dilində olsaydı bir təhər mən tapardım da həl yolunu. Sözdən tərcüməsiniz adı. Amma türk dilində ilk dəfədir. Kanalın tarixində. Oldular bilər, baxa bilər kanalındakı videolara. Mən də elə bilirdim ki, bütün buranı təmizləmək lazımdır. Yuxardakı şey odur. O dolan şey. Sən demə o deyilmiş. Sən demə məni ağılda sağlam saxlayan... O şeymiş. Müddət. Bunu mən tabı sıxıraq. Tabı sıxanda yox göstərmir. Qəribədir. Durun görmə. Dur. Təmbəl, dur. Dur. Evinizə qonaq gəlib. Dur, çay süz. Dur, yola sal məni. Gedə şıqafda. Özümü bu dəqiqə şey hiss eləyirəm. O qonaq gələn balaca uşaq olur. Hep şıqafları iş eləyir. Tərbiyəsiz mədəniyyəsiz uşaq olur. Əslində, tərbiyyə mədəniyyət deyil, mən deyil olmuşam da. Yekə başlıqdır o daha çox. Bu kimdir burada? Güya indi hamamda çinməyə girib də bu. Güya indi bu çinmək üçün buradadır da. Ölməmişdən əvvəl güya indi çinməyə girib də bu. Az görüm. Budur. Başqa nə var burada? Götürə biləcəyim. Heç nə. Deyən zombi də qalmadı. Hə? Oranı təmizlədiyi, orada hər şey götürdüyü. Burada aşağıda çöplük var. Dürklər demiş. Burada şıqaf var. Aslamıq. Budur. Kablolar. Kablolar mənə elə gəlir ki, çox önəmli bir şeydir. Başa düşdüm. Səbir ol. Nur, fəsə belə baxanda. Hər yerdə hər şey götürdük. Heç arada heç nə göstərmir. Çıxa bilərik çölə. So, ultra bənövşəyi işığımız olsa daha çox qala bilərik çöldə. Çünki oyun deyir ki, ultra bənövşəyi işıq tap. Yəni ki, oho. Buradan sonra hara gedə bilərəm? Aha, o tərəfdə 86 metrdə naməlum bir tema var. Tak, yerdəki zombilər...
endirim axtarır indi bu. Bu indi şeydir də, endirim gözləyən müştəri. Sənin gözü açılmamış. Gəlib burada mağazın qabağını kəstirib. Xalça dükkanı görürəm qabaqda, bir də maşın arxası. Aç görüm. A, paltar, cip telefondu bu, yox. Nəsə, ona yaxın durmuruq. Aha, buradakılara da ilişmirik. İnhibitor yağmala, dağ anami alisi. Konteyner tapdıq. Haradadır konteyner? Mənə konteynerin yerini göstərin. A, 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 a. Bu səs, bu işarə verir camata, belə başa düşdüm. Qoy o zombi onu yisin. Sağlam ayaqqabı qəşək. Qoy o zombi ilə dalaşsın. Bu doğuşanladı bizi. Aa. Canavarlarla yüzləşmək üçün gecə təkrar gəl. Amma konteyner söhbəti dedi axı mənə. Aa. Başa düşdüm. Burada canavarlar var. Gecə gəlməliyəm. Gecə buradakı canavarlarla dalaşmalıyam. Məndə o 5-ci nöqtə yoxdur hələ ki onu eləmək üçün. Onda deyəni şey burada deyildi onda. Ara. Fırlatma mizahı. Qəşək. Deyəm. 92 nə də? Boş. Aha, burada canavarla döyüş var. Onda belə başa düşürəm, hə? Deyən, deyir ki, yaxında inhibitor ultrabənövşəyi mantar. Bu deyir ki, yaxında inhibitor konteyneri var. Yəqin ki, ayda, yəqin ki, adamların yanında qaldı. Gözdə, götürüb aparmamış. Deyən, deyən o. Mantar var, mantarlar götürüm. Kim bilir, lazım ola bilər. Hələ ki, bilmirəm nəyə poxa yarayır. Oyun bizə deyir ki, buralarda konteyner var. Amma göstərmir harada. Hara qaçırsan, bax, hara qaçırsan, bax. Oh, bula! Sən... Oğraş! Qorxdu mən risk. Neyse, deyən, konteynerin içində pox! Hanı konteyner? İnhibitor konteyneri detected. Detected olmağına mən də hiss elədim ki, detected. No, harada detected? 70 metr o tərəfdə başqa bir şey var. Nə bilim ola? Bu başqa şeydir. Bu, va bu. İnhibitorları yağmala. 2 dənə inhibitor verir. 6 Ocaq 2005-də gemoda Hortlak yalnızca gecələri ortaya çıxır. Burada bir dənə adam var, onunla, döyüşçü var. Onunla döyüşməliyəm. Onda mənə şey çıxacaq. Sən de. İnhibitor. Yaxşı, onunla dalaşarıq amma növbəti bölümlərin birində. Qoy bir dənə Hakandı, Harondu, Hakondu. Ay sənin ağzın üzünü gözünə bəhməz. Şey, hardadır inhibitor? Ah! Can azaldı. Haş ilə basıb tutaq, ilaç kullan. Ay, yox, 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 ölmə! Nəysə, çox pis yerə düşdüm, çox.
Uf da yaxşı da bildim. Yəqin ki o zonadadır konteyner. O ona görə deyinir ki konteyner o tərəfdədir. O tərəfə get. O tərəfə getmək kimi hələ bir şeyim yoxdur, planım yoxdur. Gecə ora lazımdır getmək. Amma ulduzladıq da yəni bildim ki ora gecə getmək olar. Ba fikir verin, heç görə bilmirəm yaxında hardasa. 43 metr o tərəfdə nəsə var. Bəlkə elə inhibitordur. İnhibitor konteyneri. Çəməl. Nədir orada? Fikir verin, içərdə nəsə var. Və konteynerə oxşamır. Amma çoxlu zombi səsləri eşidirəm. Nəysə, ora da gedərik. Bir dənə o bayaqki yerə gedək təzdən. Orada kranla o tərəfə. Mənim prosto bir təxminim var ki, buralarda zatda hardadırsa konteyner. Aha! Niyə qaranlığa düşən kimi? Bəlkə burada nəsə eləyə bilirəm bundan? Yox, heç nə eləyə bilmirəm. İnhibitor konteyner detected. Deyəm, mən şeylə ilə tapırdıq. Durbinlə ilə, hə, durbin bundandır. Aha, bu nədir? Aha, balqabaq tarlası. Yaxşı, balqabaq tarlası lazım deyil bizə. Konteyner, manteyner də görmürəm. Ora nəsə eləmək lazımdır. Aaa! Inhibitor konteyner! Gözdə, içinə bəhməz olmuş o inhibitor konteyneri çıxartmaq üçün nəsə... Oy! Oy! Nuş olsun, bəylər. Nuş olsun, amma bölməli olacam sizin naharınızı. Ya nahardır, nədir bilmirəm. Silahım qırılacaq bir dəqiqə. Nəsə, parçavalar yığdım. Bu nədir? Nə var bunun üstündən? Adamın başını qopardıblar, ey. Ah, mantar. Mantar. Giriş hardandır burada yaxşı. Girdim tutaq ki, buradan. Yəqin arxa tərəfdən buradan hardansa giriş var. İçərdən kilitlənmiş. Aha, deməli evə getmək üçün o bir tərəf lazımdır. Hə. Bayaq əslində görmüşdük onu. Aha, mən niyə bunun arasına girdim? Niyə bunun arasına girdim? Düşsənə malıq! Mən niyə bunun arasına girdim? İndi də çıxmaq istəmir. Çıxdı, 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 şükür. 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 Dedim, yoxsa orada mı öləcəm? Aha, içərdə çoxlu zombilər görürəm. Demək ki, girmək olur. Maymuncuq kolay, qəşək. Kolaydısa bu dəqiqə bunun... Bu tərəfə... Yox. Bu tərəfə. Vsü! Bu qədəm. Oh, maniken. Nə bombadır. Deməli, burada tok var, elektrik var. Deməli, elektriki necəsə generatordan söndürmək lazımdır. Əsas sual odur ki, generator hardadır? Ya tapmağına tapdıq da girişi. Amma elektrik var burada. Elektriki hardan söndürmək lazımdır vəbşə? Çox qəribədir, çox qəribədir. O tərəfdə körpülər var. Aha, aha, aha. Kimsə orada mənə söyüş söydü. Nəysə, eşitmədim. Saymamazlıq eləyək, eşitmədik. Diyanəyə, bax, yaxşı, başa düşdüm. Burada generator var. Mən generatoru hardan şey eləyim, türkün məsələ. Tapım. Yox, girmə! Aaa! Mən loxam. Mən loxam. Generator, menerator zat yox imiş. Prosto hoppanmaq lazımdır. Nə var burada? Heç nə yoxdur. Və bu bayaqda nə deyinirdi, nə biləm, nə konteyner, nə konteyner.
Bir tane orada konteyner var. Düz altında şey var. Tok. Ne kadar kaçtım de lan. Mende de böyle kaçtım var. Ne pis ses çıktı lan silahı vurdum diye. Kırılır bu. Aha, indi kılıncımız elimizdədir. Qəşəy, indi kılıncdan gəzirik. Diyan. Bunu heç cür söndürmək olmur. Yox! Heç xoşuma gəlmədi abi temalar. Bu temalar mənə heç xoş gəlmədi. Mürətim, can şeyi. Bal. Gəl bundan düzəldək, heç yoxumuzdur bunlardan. Gəl bir dənə də bundan düzəldək. Mənim çox pis bir təxminim var. Bilmirəm, o təxmin işləyəcəkmi? O təxmin işləsə, odur tema. Aha. Fırlatma bıçağı orta. Yox. Aha. Bəs sınağı ayırmaq lazımdı burada, mən tutmadım. Qəribədi. Çox qəribədi. Onda belə çıxır ki, sotaki elektriki mən söndürməliyəm necəsə. Başqa çünki çarə yoxdur. Onda belə çıxır ki, elektrik aşağıdadır. Haa. Deyəsən anladım. Aaa! Niyə? Ölməməliydim axı. Alacaq karanlıqda canlandır. Son hikaye noktasında yenidən doğ. Doğ yenidən. Çox mənasız öldüm. Yaxşı ki, hər şeyim yerindədir. Ah, burada doğuldum. Diyan, bayaqki yer hardaydı bəs? O tərəf. Bu tərəf. Diyan, mən harda? Ayda. Mən ora necə şey edeyim? Dümdüz gedim prosto tərəfə. Yaxşı. Gedək, gedək, heç də. Çox mənasız öldüm açığı desəm. Bu kimdir? Ara. Papatya. Ha, bal, bal, bal ver. Bal lazımdır. Nədir göbələk? Maçetidir. Sopa, sopa da lazımdır. Bizə hər cür silah lazımdır. Aha, o tərəfdə 68 metrdə nəsə var. Oh, haş, haş. Bu da lavanda. Day, bilmirəm nə arayacam, nə eləyəcəm, sabun düzəldəcəm bundan. Aha, bu indi göy şeydir, özünü peyhəmbər elan elibdi, oxuyur, danışır öz üçün. Boş-boş şeylər. Xaranlıq bölgələr tərk edilmiş dükanlar. Başa düşdüm, ya bayaq elədim də bunu. Hə, burada yenə var yaxında deyirsən. Aha, boyum çatmır, nə gözəl. Boyum çatmadı. Ha, indi burada deyir ki, mağaza var yəni. Aa, mağazada eşələnə bilərəm. Mağazada eşələnə bilərəm. Budur mağaza. Mövcud görəvidir. Qaranlıq bölgə, dəyərli əşyalar yağmala. Deyən, ya, bu oyunda niyə hər şey qaranlığa bağlayıblar? Bu belə. Xiyara bax. Xiyara bax. Öldü mü? Bunlar barış şeyləridir, o zibilləri. Hansı ki bir poxada yaramırlar, ha, yalandan cadı barışdır. Of. Di get. Di get.
Haran kəsildi? Ah, baş, ay, bağışda. Bağışda. Oy. Get lan olar. Bu tərpənib qutarmadı. Ha, vəsü. Təpik də qoydum istəm. Can, ha, incə nəsən öldü. Ha, yox, bu başqasıdır. Gömlək tapdım. Burada kimsə ağlayır ki, burax məni. Kimdə ağlayan? Bilmirəm niyə, amma bu oyunda hər şeyi keçişəyə bağlayıblar, qaranlığa bağlayıblar. Mənə heç sərf eləmir, ha. İndiki səviyyədə mənə heç sərf eləmir qaranlıqda arası getmək. Canım az, dözümlülüyüm az. Çanta, manta, burada bağlı, faydalı bir şey görmürəm. Mənə qayıtmaq lazımdır bayaqki yerin sirrini, hə, bu isə buradır da. Mənə buranın sirri lazımdır. Nəsə, bu silah biraz zəif oldu elə bilik, hə? Husar. Gəlin bundan oynayaq biraz. Dedim, bəlkə buralarda tok falan yeri var söndürməyə. Də kəndir var yuxarı çıxmağa getməyə. Orasını başa düşdüm. İkinci mərtəbəyə çıxmağa yol var. Dən yuxarıda. Bu nədə la? Yelkənlər. Yelkən yox, o çərpələng. Bir dənə də kitab var, çərpələng çıran. Yuxarıda adam görürəm. Day bilmirəm, yaxşı adamdır, pis adamdır. Salam mələk. Nəsə orada generator oxşar bir şey gördüm. Taxtaymış. Buna bax, strelkalar qoyublar, amma hamısı gecə qaçmaq üçündür. Uyda çox qarışıqdır xəritə. Xəritədə heç nə tapa bilmirəm demək olar ki. Və indiki şeydə bilmirəm nə almaq olar xəritədə. Açığı deyim. Yəni, nə ilə davam edeyim? Deyir ki, oyuna biraz, bazarda biraz fırran. Xalqla tanış ol. Biraz xalqla tanış olduq, no, tanış olmalı bir şey yoxdur da başqa. Bayaq burada öldük. O elə belə ola bilməz. Orada 100% söndürmək lazımdır hardansa. Aiden, nasıl gidiyor evlat? Şehir yaşamını sevdin mi? Hə, bombadır şəhəriniz. İki dəfə öldümcə. Ən yaxşı şeylər deyir, mərkəzdə olur. Taksi ona görə mərkəzə gedirik. Aha, mənə deyir, şeydə tap. Əsas metro stansiyanın şeyində. Gözlüyün, gözlüyün. Aha, Hakan, Hakon. Hakon ilə buluş. Hakon bizə tapşırıq verdi ki, Hakon ilə buluşalım. Hakon ilə təbii ki, hələ buluşmayacaq. Biraz zombilərlə qırışaq. Bu saç sürətlidir. Və 3 dəfəyə öldürür zombiləri. Qəşək. Gəlin, biraz burada işələnək. Burada işələnək. Bu tərəfə bax. Gəlin, biraz burada işələnək. Biraz lootlanaq. Biraz indi pul, nə bilim, material tapaq. Biraz güclü silahla gedək mərkəzə də. Sən kimsən? Salam. Aa, zordu ki, hala. Sevdim oyunu. Arada random adamlar çıxır. Random adamlar çıxır, sənə kömək eləyir. Sonra da sərf eləməsə, öldürürsən axırda. Tuğla. Tuğla kərpicdir. Hə, fırsat silahı. Ala. Nə baba demadı? Sabun götür. Aa, bu da adam. Aa, onsa hamısı adam idi vaxtı ilə. Burası təzəliklə dönüşmüşlər var. Aa, bu qorxurdu burada bayaqda. Kömək elə damıq. Döy. Qəşək. Oğulsan, oğul. Oğulsan. Zombilərin üstündəkiləri axtar görüm.
Bizdə izləyicilər demiş hələ ki fuflosan. Heç nə görmürəm deyir. Ay, bağışda. Bağışda. Yox. Bağışda. Ayda. Nəsə heç nə görmədik. Nə pis oldu la. Oyan. Səhər açıldı. Bura haradır? Başqa. Gəl o tərəfə, dostunu eşəliyirəm. Gəl o tərəfə. Düşdədiyə mən hələ. Buy, sən də varsan. Növbə ilə hamıya çatacaq, sırayla. Mən... Ox, kritik. Getdik. Sənin üstündə nə var? Boş. Niyə boşsuz? Hala niyə üstünüzə əşya gəzdirmişsiniz öləndə? Həqiqəmdə maraqlıdır. Bundan üstündə niyə əşya yoxdur? Ölmüşsüz də. Yəqin ki, cibinizdə nəsə var idi öləndə. Qaranlıq olur, hə. Bilə, qayd evə. Söyədə bilirəm, ev o tərəfdədir. Çox pis səslər çıxmağa başladı. Yox, yox, mən evə gedirəm. Mən evə gedirəm. Gecə çöktüyü üçün bağışıqlıq dəyərin düşəcək. Hiss eləyirəm. Belə çıxır ki, mən buradan heç ara gedə bilmirəm. Gecə oldu, ancaq buralarda fırlanmalıyam, bu lampaların altında. Hələ ki, gecə döyüşə çıxmağım mənə sərf eləmir. Başa düşdüm. Məncə bu bölümü burada bitirək. Biraz kiçik bölüm olacaq. Sadəcə fırlanırdıq, sadəcə dünyayı kəşf edirdik. Kimisə yiyirlər, anqırır. Rəylərdə məsləhətlərinizi gözləyirəm. Bəlkə kimsə bilir oradakı oteldəki elektriki necə söndürmək olar, oradakı şkafları necə açmaq olar. Başqa nə məsləhətləriniz varsa gözləyirəm. Tərcümələrinizi gözləyirəm, dəstəyinizi gözləyirəm. Videonu like atmağı unutmayın. Nə bilim, paylaşmağı unutmayın. Heç bir şey. Növbəti videolarda görüşənə dək. Hələlik.